Toyuğun ən dadlı yerinin dərisi olduğunu deyirlər. Lakin dadlı olduğu üçün yediyimiz toyuq dərisi əslində ciddi xəstəliklərin yaranmasına gətirib çıxarırmış. Bu videomuzda həmin təhlükədən danışacağıq. Videomuza başlamazdan əvvəl onu bəyənib, daha sonra bir bax YouTube kanalımıza abunə olmanızı xahiş edirik. Sizin dəstəyiniz bizim üçün önəmlidir. İnkişaf etmiş ölkələrdə toyuğun tez böyüməsi üçün ona müxtəlif hormonlar vurulur. Nəticədə toyuq 20-30 günə böyüyür. Vurulan hormonların qalığı isə toyuğun dərisinə və piyinə toplanılır. Aparılan araşdırmalar göstərir ki, toyuğun dərisini yeyən kişilərdə prostat və bağırsaq xərçənginin, qadınlarda isə döş vəzi xərçənginin yaranma ehtimalı böyükdür. Toyuq dərisi bədəndə lazımsız yağ maddəsinin toplanmasına gətirib çıxarır. Bu da damar tutulmalarına səbəb olur. Toyuğun dərisi çətin həzm olunduğundan, xüsusən də həzm sistemində problemi olan insanlara onu yemək tövsiyə olunmur. Kalori baxımından da olduqca yüksək olan toyuq dərisinin hər 100 qramında 349 kalori var. Toyuq dərisi yeyən insanlarda ürək xəstəliklərinin yaranma ehtimalı çox olur. Ondan mütəmadi istifadə isə infarkt və insult riskini artırır. Bu səbəblə mütəxəssislər toyuq ətini yeyərkən dərisindən istifadə etməməyi tövsiyə görür. Bəs süfrələrimizin bəzəyi olan toyuq yeməklərini necə bişirsək bizə zərəri olmaz? Toyuq bişirərkən dərisini mütləq çıxarın. Çünki toyuq ətinin ən zərərli yeri dərisi hesab edilir. Xüsusilə ürək, təzyiq, şəkər xəstəliyi olan insanlar varsa, toyuq dərisindən uzaq durmaları tövsiyə olunur. Eyni zamanda, bişirdiyiniz toyuğun daha ləzzətli olmasını istəyirsinizsə, onu qaynadan zaman içinə bir diş qabıqlı sarımsaq atın. Sarımsaq qaynadılmış toyuğa xüsusi ləzzət qatacaq və bu da yeməyinizi daha dadlı edəcək. Salam əzizləyicilər, mən istəyirəm ki, bugün arılar haqqında sizə biraz məlumat verim. Mən Hüseynov Vidadi, Astara rayonunun Miki kəndində yaşayıram, gənc arıçıyam. Burada gördüyümüz, yəni arıları şəmi çəkkinən, bura arılarımızın qoyduğu yer Astara rayonunun Miki kəndi dağlıq ərazidir və gördüyümüz dağ Hirkan Milli Parkının səhrədidir. Yəni arılar həm Astara meşə fondu, Astarada olan, yəni dağlıq ərazidə bitən bitkilərdən bal yığır, həm də Hirkan Milli Parkında bitən minlərlə bitkilərdən və min bir dərdin dərmanı saydığımız bitkilərdən bal yığır. Burada əsasən bal gətirir, yəni ki, cökə ağacından əsas bal gətirir və Qafqaz xurması adlandırdığımız meşədə təbii halda bitən cır xurmalardan bal gətirir. Və meşədə bitən bütün bitkilərdən, sitrus bitkilərdən yəni bal yığır burada arılar. Meşədə bitən, yəni qara gilə, yəni bütün bitkilərdə, təbiətdə bitən bütün bitkilərdən bal yığır. İndi istəyirəm ki, bir iki arı yeşiyini yəni açım. Hörmətli izləyicilər, biz bildiyimiz kimi arılar bütün çiçəklərdən bal gətirir, yalnız qızıl gülün üzərinə əyləşməz, yəni ki, ondan məhsul götürməz. Çünki Allah Taala tərəfindən bizə çatdırdığına görə qızıl gül haram buyurulub. İndi mən istəyirəm ki, bir arı yeşiyini açım. Burada sizə arının gətirdiyi məhsulu, yəni ki, Allah bərəkət versin. Gördüyümüz kimi, arı hələ indi bal vurub, şəmi balı çək göstər. Və qalan hissəsi isə çiçək tozudur, yəni güləmdir. Bu gördüyümüz, bax bu güləm min bir dərdin dərmanıdır. Bütün demək olar xəstəliklərin dərmanıdır bu çiçək tozu. Bu da yəni ki, təbii hələ indi gətirdiyi baldır. Digər ramkanı mən istəyirəm çıxardım. Və bu ramkada da hələ gördüyümüz kimi, yəni arı bura bala vurub, yəni yumurta qoyub, təzə yumurtadır. Bura isə bal, hələ baxın bu qədər bal vurub. Yəni ki, bu ramkada təqribən olar bir yarım kiloya yaxın bal, qalanı isə baladır. Yəni ki, arılar mən yenidən qeyd etmək istəyirəm. Burada hələ təzə məhsul gətirir.
öz nömrəmi də sizə deyim. Yəni ki, kim belə təbii məhsul, təbiətin qoynundan, bax gördüyümüz bu cənnət məkan yerdən arıların 1001 əziyyətlə yığdığı balı mən sizə təklif edirəm. Kim istəsə mənim nömrəmlə əlaqə saxlaya bilər. Nömrəmi sizə xatırlayıram. 051-546-39-39. Yenidən mən deyirəm, sizə özünüzə qeyd eləyin. 051-546-39-39. İşini halallıqla görən gənc arıçı balın 100% təmiz olmasına zəmanət verir. Bugünlük bizdən bu qədər. Videomuzu bəyəndinizsə, bir bax YouTube kanalımıza abunə olmanızı xahiş edirik. Növbəti videolarımızda görüşənədək. Hələlik.